Aleyküm selam ve rahmetullahi ve berekatuhu. <laughs> Sual verilir. Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurup ki, üç şeye göre Arabi sevin. Bu hadisin şerhi nedir? Sualın cevabına geldi işte. Elhamdülillahi vahde Ve salatu selamu ala men la nebiyye ba'da amma ba'd Değerli Müslümanlar, paylaşılmış bu hadisin tam versiyası e, üç şeye göre Arabi sevin hadisi hadis İbn Abbas radıyallahu anhudan rivayet olunmuştur e, hadisin metni beledir ahibbul arabe li selasin li inni arabiyun vel kur'anu arabiyun ve kelamu ahlil cenneti arabiyun Rəbahüsıyuti. Hədisi İmam Sıyuti rəvayet etmişdir. Mətni belədir: Allahın Resulü sallallahu alayhi və sallam buyurmuşdur ki: Ərəbi sevin üç şeyə görə. Çünki mən Ərəbəm. Quran Ərəbcədir. Cənnət əhlinin dili də Ərəbcədir. Dəyərli müsəlmanlar, bu hədisi və buna bənzər hansı hədisi eşitdinizsə hədislər zəif və mövzudur. Hədislər uydurmadır, elə hədis yoxdur Allahın Resulü sallallahu alayhi və sallamdan. Çünki burada həm millətçilik var, mən ərəbəm, ərəbə hörmət et. Bu nə deməkdir ki? Biz Allahın Resuluna hörmət edirik ki, o Allahın Resuludur. Onun milləti hansı millətdən olsaydı biz onu sevəcəkdik. Onun dili hansı dildə olsaydı onu sevəcəkdik. Ona görə yox ki Məhəmmədi sevirik. Biz Allahın rəsulunu sevirik. Biz əs onun atasını sevmirik. Anasını sevmirik. Əmlərinin müşriklərini sevmirik, müsəlmanlarını sevirik. Biz müsəlmanı sevirik. İslamı gətirən şəxsi sevirik. Onun dilini öyrənirik ki Biz dinimizi düz öylənək. Ona görə yoxsa mən ərəbəm, ərəbə hörmət et sözü düzgün deyil. O qədər müşrik, kafir, zalım, zındıq arab vardır ki, hər millətdən var ha. Yəni burada ərəb mövzusu düşübdür deyə ərəbdən deyiləm. Yəni ərəbə hörmət və yaxud da ki, hansı isə millətə hörmətsizlik heç biri düz deyil. Hətta o millət bizim düşmənimiz olsa belə siyasi işlərdə, dünya işlərində, amma axirət işində. Yəni millət olaraq biri ilə düşmən olmaq doğru deyil. Şəxsiyyət olaraq bir bir nəfərlə düşmən ola bilirsən. müşrikdir, kafirdir və yaxud da zalımdır və yaxud da əxlaqsızdır. Bu şəkildə olur, amma ki mən ərəbəm, ərəbə hörmət et. Quran ərəbcədir, ərəbə hörmət et. Bəs o zaman, eee, bas o biri kitablarda kitabların dilində də Allahın kitabı gəlməyisidir axı. Yahudilərin dilində gəlmisdir. Onda görək Yahudiləri də sevək. Allahın kitabıdır da, Tövrat gəlib. Allahın kitabıdır. İncil Allahın kitabıdır. İbrani dilindədir. Nədir ki, indi İbraniləri sevək ki, Quran o dildədir. Və yaxud da ki, cənnət əhli ərəbcə danışacaq. Bu məlumat yanlış məlumatdır. Cənnət əhli hansı dildə danışacaq? Onu Allah bilir. Hələ heç kəsin əlində ciddi bir sənət yoxdur ki, cənnətdə nə dildə danışılacaq. Ümumiyyətlə dəyərli müsəlmanlar. Yəni bu hədisi bildik, artıq hədis mövzusu qapandı. Yəni hədis zəifdir, bir də mövzudur. Hədis etibarlı hədis deyil, qoyduq bir tərəfə. Ümumiyyətlə başqa mövzunu dəyişək. Cənnətdə nə dildə danışılır? Və ya hətta ki e, hesab günündə nə dildə danışılacaq? Baxın dəyərli insanlar, biz bədənimizi təslim edər etməz, bədənimizi təslim edər etməz, həman dildəyiki cənnətdə danışılacaq, həman dildəyiki cəhənnəmdə danışılır, həman dildəyiki məhşər günü danışılır. O mələklərin dilidir. Mələklərin dilidir. Həman dil dünyada hansıdır? böyük ehtimal heç biri deyil. Heç biri deyil. Deməli dil dediğimiz, dil dediğimiz Allahın əlində olan bir elmdir. Hansı məxluqa hansını aktivləşdirirsə o millət o məxluq o dildə danışır. Quşlar danışır. Bizə görə cingildiləyir. Eee tutaq ki heyvanlar heyvanlar biri hürür, biri anğırır, biri nə edir? Onların hamısı danışıqdır, sözdür. Bizim anlamadığımız. Necə ki hətta heyvan bizim danışığımızı anlamır, quşlar bizim danışığımızı anlamır. Biz də onun danışığını anlamırıq. Bəlkə də o quşların da bizim səsimiz xoşuna gəlmir. Bəyan xütdə ki, bəlkə də xoşlarına gəlir. Bunu Allah bilir. Anlamırıq bir-birimizi, eşidirik. Hazır hə, siz onu dadayım. Bəzi danışıqlar var ki, eşidilmir. Məsələnsin, qarışqanın danışığı. Qarışqalar bir-birinə danışırlar. Bir-birini çağırırlar. Amma biz eşitmirik. Niyə? Cinlər də bir-birinə danışır. Amma biz onu ətrafımızda eşitmirik. Mələkləri. Mələk vəh gətirirdi, Allahın Rəsuluna oxuyurdu. Allahın Rəsulu eşidirdi ətrafındakılar eşitmirdi. Və bu gün bəzi e, insanlar vardır. Allah Subhanahu taala onlara şəfa versin. Onlar bəzi məxluqlarla danışırlar. Onlara dəli deyib keçmirik ha. Gerçəkdə o danışır. Həqiqətən o danışır. Yəni o yalan demir. O xəstədir. Danışır. Sən eşitmirsən, o eşidir. Bəs bu nə danışıqdır? Hə, deməli danışığın eşidilən forması var. Bir də qulağın eşitmə hərsindən qıraqda olan bir surət var. Ki qulağımızın hərsi onu tuta bilmir. Biz onu eşitmirik. Amma ətrafımızda əməlli başdır. Məxluqlar danışırlar. Hə, deməli bütün bunlar Allahın silahıdır. Allahın elimidir. Bizə bura qədərini bildirin. Deməli biz dünyamızı dəyişdikdə bu iddia deyil ha. Ehtimaldı ehtimal. Deməli bu Allahın elmidir. Allah Subhanahu taala hər məxluqu öz dilində danışdırmaz. Çünki bir nəfərin məhkəməsi olanda bütün bəşəriyyət onun məhkəməsini başa düşəcək. Hamı biləcək ki, bu bu sözü danışır, bu qibət ediyən olub, bu zina edib. Allah ona deyirsən, zina etdin belə elə. Deməli hamısının başa düşdüyü üçün deməli Bütün bəşəriyyətin ortaq bir dili var. Bu gün onu bilmirlər. Qiyamətdə biləcəklər. Bir toxunmaqla biləcəklər. Yəni Allahın mələkləri insanın bir yerinə toxunması ilə beynin hansı nöqtəsidirsə hamımız həmin dili bilib başa düşəcəyik və əməli başdırıb danışacağıq. Ona görə də mələkləri də başa düşəcəyik. Mələklər də bizi başa düşəcək, heyvanlar bizimlə danışacaq, heyvanlar bizdən şikayət edəcəklər. Biz də heyvanın şikayətini başa düşəcük. Bizə kimsə onu tərcümə etməyəcək. Biz biləcəyik ki, bu heyvan nəyi deyir. Mənə necə zülm etdi, məni necə hədər yerə öldürdü, yemədi və yaxud da ki, məni apardı ocaqda kəsdil, ətimi murdar etdi, Allahım, bunun cəzasını ver. Yəni sən də onu sən dedikdə Allah qorusun. Yəni hər kəs də onu başa düşür. Bəli, deməli Allahın elmindədir o. Cənnət ərəbcədir deyə bir məlumat yoxdur. Hansı dildədir deyə məlumat yoxdur. Düzdür, danışıqlar var. Danışıqlar var. Bəziləri hətta ərəbcə də deyir. Baxırsan ki, ərəb elm adamlarıdır. E, Təəssüb keçdik eləyirlər. Sanki ərəb dilini daha hörmətə mindirsinlər deyə bu sözü danışdılar. Həll bu günki ərəb dili seviləcək dildi. Çünki bizə Allah Subhanahu taala ərəb dilində məlumatları göndərib. Biz ona görə sevirik. Allahın orada o dildə məlumatı var. O dili öyrənməyə cəhd edirik. Yoxsa ərəb xalqına görə biz onu öyrənmirik ki. Ərəb xalqına görə öyrənmirik. Ərəb dilini öyrənirik ki, dinimiz o dildədir. Sevməyə galdıqda isə hər dil sevilməlidir. Hər dil sevilməlidir. Sənin neçə qardaşın vardır? İngiliscə danışır, fransızca danışır, ispanca danışır və yaxud da ki, hər hansı bir yerli dillərimizdə danışır. Nə qədər xalqlar vardır. Sən niyə qardaşlarının dilini sevməyəsən ki? Bilməyə bilərsən, amma hamını sevirsən. Çünki o dildə danışan qardaşın var. O dildə Allah'a dua olunur. Değerli Müslümanlar, e, dile hürmet olunur. Çünkü o dili Allah yaradıp e, Dile hürmetsizlik olmaz ki ben orada filançası sevminem. Ona göre de o dili de sevminem. O da doğru değildir. Bu hadisi de malum oldu ki şey, hadiste daiftir. Ve'l-ilmu <laughs> indallâhi teâlâ ve âhiru da'vânâ hamdu lillahi rabbil ve Vesselâmü aleykum ve rahmetullâhi ve barakâtühü.